Ermenistanın dövlət rəsmilərinin Azərbaycanın ərazilərinə qanunsuz səfərləri qəbul edilməzdir. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva bildirdi. Qeyd etdi ki, rəsmi Bakının icazəsi olmadan Ermənistan Xarici İşlər Naziri bir də Azərbaycan ərazilərinə səfər edəcəyi təqdirdə bu Ermənistan tərəfinə bəhavaşa gələ bilər. Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin statusu ilə bağlı Ermənistan xarici işlər nazirinin əsasız iddiasına gəldikdə isə, Prezident İlham Əliyevin status məsələsini tarixin zibilliyinə göndərdiyini Ermənistan rəsmilərinə xatırlatmaq istərdik.